İzzət mənim çox yaxın bir dostumdur. Bu işdən də təmiz elə ağsaqqallığın elən özüm olmuşam. O barışıq ağsaqqallığın elən özüm olmuşam. Hamı bilir ki, İzzət də ümumiyyətlə o dava, şava buna aid ol. Buna aid olmayan şeydir. Yəni, o bir anın içində o proqramda gəlib oxuyub gedəndə bir nəfər işkili orada söhüş söhmüşdü. O da mikrofonu belə atıb çıxıb gedəndə axıran bunun qabağını belə kəsəndə bunu vurmuşdu. Bu təsadüfdə bu burada da ola bilər. O təsadüfdən, yəni mən axıran aparım, bunu döysün, yox. Belə bir şey təsadüf. İndi cəmaat da bunu bilmir. İzzət indiyə qədər kimi vurub, kimə nə deyib. Böyründə də olur. Kriminal bir şeydir, sonra da çox şükür. Mənim axsaqqalımdan onları bağışladılar da, indi işki aləmində olmuşdur. Ay, bana, maşallah olsun, axsaqqallıq eləyirsiniz. Bir dəfə də deyəsən, kimlənsə bir razı olmuşdur. Bir dəfə yox, elə kimlənsə. Bir dəfə də amma belə, o, nə deyilər ona, Vorzakon sayağı deyəsən bir axsaqqallıq eləmişdiniz. Yox, indi nə sayıdır. Ona da mən də ilişmişdim verilişimdə, yadınıza gəlirsə, gəlmirsə, verdim videoları zadı vermişdim hamısını efirə. Bilirsən, axsaqqal olmalıdır da, mən ona axsaqqal deyirəm ki, sözü keçər olur. Sözü eşidilir. Amma baxır, hansı formada da? Yəni, daha kriminal formada yox. Yox, nəyimizə lazım? Biz yəqin ki, ora gediriksə, sülh yaradırıq. Yəni, onu döyməyə getmirik, nə söz deməyə gedir. O da baxır, bu sözü kim deyir? Qəbul eləyən də sağ olsun, eləməyən də özü bilər. Mən yəni orada fikirləşib gedirəm ki, bunları barışdırım, bunu yoluna qoyun. Hə də yoluna qoyasınız. Hə də, mən getmirəm bu tərəfdən onu döymək üçün. Mən deyirəm, barışın, olub da indi hadisədir. İndi keçən keçsin, keçməyən də özü bilər. Mən fikrimi deyirəm, onsuz da sonunda barışırlar, tayda pis olur ki, keçirib, belə olaydı.